Aşurbeyovlar ailəsində 5 bacı və 1 qardaşın ilki olan Sara 1906-cı il yanvar ayının 27-sində Bakıda anadan olub. Ailəsinin maddi durumunu nəzərə alanda əksəriyyətinə elə gəlirdi ki, onun çox xoşbəxt və firavan həyatı olacaq. Amma həyatın öz qanunları var. Balaca Sara çoxlarının zənn etdiyi kimi heç də bahalı oyuncaqlarla oynayan milyonçu uşağı deyildi. Əvvəlcə Bakıda fəaliyyət göstərən Müqəddəs Nina Qızlar Məktəbində təhsil alan Sara, məlum 1918-ci il hadisələri ilə əlaqədar olaraq ailəsinin Türkiyəyə köçməsi səbəbindən İstanbulda Jeanne d'Arc adına kolleci bitirir. Bakıya döndükdən sonra isə Aşurbəyli Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinə daxil olur. Buranı bitirərək Şərq və Azərbaycan tarixi üzrə ixtisaslaşır. 1941-ci ildə Sara Aşurbəyli Azərbaycan Pedaqoji İnstitutunun Xarici Dillər Fakültəsindən qəbul olunur. Burada o qərb dillərindən ingilis, fransız, alman, şərq dillərindən isə ərəb, fars və türk dillərini mükəmməl şəkildə yerlənir. Ali təhsilini bitirdikdən sonra Sara xanım Azərbaycan Dövlət Universitetinin baş müəllimi, Azərbaycan Pedaqoji İnstitutunda isə dekan vəzifəsində çalışır. Ali məktəblərdə Azərbaycan tarixi, qərb və şərq mədəniyyəti haqqında geniş və maraqlı mühazirələrlə yadda qalan çıxışlar edir. Sonralar isə o, Azərbaycan Tarixi Muzeyində Orta Əsrlər Tarixi Şöbəsinin müdiri, Azərbaycan Elm Akademiyasının Şərqşünaslıq İnstitutunda baş elmi işçi, Tarix İnstitutunda elmi katib, baş elmi işçi və aparıcı elmi işçi vəzifələrində çalışır. 1993-cü ildən ömrünün son illərinə qədər isə Sara Aşurbəyli Azərbaycan Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun aparıcı elmi işçisi vəzifəsində çalışır. Sara xanımın zadəganlığı, alicənablığı, elmi və ümumilikdə Azərbaycan tarixinə, mədəniyyətinə olan sonsuz məhəbbət və xidməti irsi bir hal idi. Bütün bu müsbət keyfiyyətlərin təzahürü idi ki, Sara xanım Aşurbəyova soyadına vurulan nahaq damğaya baxmayaraq, adına və nəslinə layiq bir tərzdə öz fəaliyyətini davam etdirir. Sara xanım ağır talihiniz ən sərt zərbələri qarşısına belə əyilmədi. Bütün ömrünü Azərbaycan tarixinə həsr etdi. Sara Aşurbəyli Bakının tarixini əks etdirən çox qiymətli tədqiqatların tarix, mədəniyyət, incəsənətinə dair əhəmiyyətli məqalələrin müəllifi olub. Azərbaycan tarixində bu gündə önəmli rol oynayan dəyərli tarixi kitabların, elmi monoqrafiyaların, yüzlərlə məqalələrin müəllifi, bir sıra beynəlxalq konfransların iştirakçısı olan Sara xanım, tarix elmləri doktoru, əməkdar elm xadimi, dövlət mükafatı layiqəti kimi yüksək ədlərə layiq görülüb. Azərbaycan dövlətinin ən ali mükafatı sayılan Şöhrət Oylu mükafatına isə Sara xanım 1996-cı ildə 90 illik yubileyi ərəfəsinə layiq görülür. Təntənəli şəkildə qeyd olunan yubiley mərasimində Sara xanımı daha çox qürurlandıran isə bu mükafatı ona birbaşa Heydər Əliyevin təqdim etməsi olub. Onun həyatı tam mənada əsl mübarizələrlə, həyatın gözlənilməz və ən ağır sınaqlarına son gücünə qədər dözüm göstərmək cəhdləri ilə dolu keçdi. İtkilər və ayrılıqların gözünə yenilməz, qürurlu baxışları və cavabları ilə tab gətirməyə bacaran birini həyat sona qədər sındıra bilmədi. Haqlı olaraq onu 20-ci əsrin tarixi hadisələrin canlı ensiklopediyası adlandırdılar. Azərbaycan naminə öz fəaliyyətlərində möhtəşəm izlər qoyan, tarixi şəxsiyyətlərin əksəriyyətinin müasiri olmağı bacaran, xidmətləri müqabilində silsilə mükafatlar sahibi, sözün əsl mənasında millətin qüruru sayılacaq, əməkdar elm xadimi, tarixçi alim Sara Aşurbəyli.